2011-ci ildə Avroviziya mahnı müsabiqəsində Azərbaycana birincilik gətirən Eldar Qasımov möhtəşəm konsert verdi. İstirahət məkanlarının birində baş tutan konsertə Eldarın səhnə fəaliyyəti ilə bağlı hazırlanmış video ilə start verildi. Gənc ulduz sözün əsl mənasında səhnədə möhtəşəm performans sərgilədi. Konsert repertuarına öz mahnıları ilə yanaşı xalq artisti Polad Bülbüloğlunun məşhur Gəlley Səhər adlı mahnısını əlavə edən Eldar ifası ilə hər kəsi təəccübləndirdi. Sevilən müğənni tezliklə işıq hızı görəcək albomunda yer alan Duman adlı yeni mahnısını da elə məhz ilk dəfə bu konsertdə ifa etdi. Konsertin maraqlı məqamlarından biri gecənin DJ-i məşhur DJ Çinanın Eldarın mahnılarından birini remix formada təqdim etmək oldu. Belə ki, Eldar və Dilarə bu iki Avroviziya mahnımız olan Star of Fire mahnısını duet şəklində ifa etdilər. Konsertdə Eldara dəstək olan məşhurlar gecə ilə bağlı fikirlərini məhz OTV mikrofonuna bildirdilər. Qeyd edim ki, bu yay belə bir konsertlər böyük ehtiyac var. Gənclərin, gənclərimizin belə bir konsertlər böyük ehtiyac var. Ondan bəridir ki, hər dəfə partiyalar olur, cürbəcür
karnavallar, tədbirlər olur. Amma yay konsertlərinə böyük ehtiyac var. Dəniz kənarında və həmçin Eldar kimi müğənnilərdə belə konsert olmağı çox böyük rol oynayır mənim üçün və bizim gənclər üçün. Mən hal-hazırda böyük bir zövq alıram bu konsertdən. Birinci Eldarı biz çox şad görməyi səhnədə yenə bugün onun solo konserti olub və biz, mən də çox şadım ki, mən onun biri hissəsi oldum. Biz Star Defa mahnısını duetlə oxuduq və biz Eldarı çox sevirik və ondan çox uğurlar arzulayırıq. OTV olaraq Eldara bolluca uğur arzulayırıq. Eltun Məhərrəmli, Vaqif Hüseynov, Cahit Lələyev, OTV.